Göyçayda 8 aylık hamile kadın dünyasını değişib. Hadisə rayonun Çərəke kəndində qeyd alınıb. Kənd sakini 26 yaşlı Fidan Kərimova elçisi olan bacısı ilə evdən həyətə düşən zaman anidən halı pisləşib. İki bacı düşdülər həyətə. Mən də toyların qapısını bağlayırdım. Gördüm bacı çıxar, Fidan, Fidan. Tez səsə çıxdım. Gördüm yıxılıb, oturub belə. Tez yürüdüm, aldım belə qucağımı, özüm də oturdum belə qucağımda. Gülə-gülə də getdi də. Bir həftəyə o uşaq olaydı. Doktor, bu nə oyundu belə? Dedi, turun bu əmələ gəlin. Anı Məhmətdə, ana da ölüb uşaqdır. Mama həkimdir, hə? Bəli, Leyla doktor. Çənəsini yadım bağladı, dedi, gedə bilər. Mərhumun yaxınlarının sözlərinə görə son günlərə qədər Fidan Kərimovanı nəzarətdə saxlayan mama ginekoloq hamiləliyin normal olduğunu bildirib. Qeyd edək ki, cütlük 3 ilə yaxındır ki, ailə qurub və dünyasını dəyişən qadının ilk övladı olacaqdır.